Həmin konuslarla nə edəcəyik? Təbii ki, biz tormuz məsafəmizi ölçəcəyik ki, harda dayandıq və növbəti tormuz verəndə artıq harda dayanır. Yəni bunları bir-bir biz yoxlayacağıq və siz də bunları diqqətli şəkildə görəcəksiniz. Həqiqətən də maraqlı olacaq. Həmçində maarifləndirici olacağına da əminəm. Ona görə tormuzunuza güvənin. ABS olmağı və yaxud da olmamağı sizin üçün heç nə dəyişməməlidir. Ümumiyyətlə həmişə qeyd etdiyim kimi ABS işləyəcək səviyyədə tormuz verirsinizsə, demək ki, burada bir xəta var, burada bir qəza şəraiti var. Çox riskli bir vəziyyətə düşmüsünüz. Elə belə yolda gedəndə amma ABS basacaq səviyyədə tormuz verirsə, demək ki, siz motosikletdə hələ tormuz məntiqini tam şəkildə tutmamısınız. Mənim yadıma gəlmir ki, ABS orada nə vaxtsa işləsin. Yəni ABS işləyəcək səviyyədə tormuz verin. Bu söhbət qəza şəraitindən qaça bilmirəm və yaxud da ki, qəza şəraitinə düşmürəm demək deyil. Sadəcə tormuzu düzgün verəndə, balanslı verəndə, məsələn 70% qabaq tormuzu, 20%, 40% arxa tormuzu verəndə balanslı şəkildə iki tormuzun da müəyyən qədər sizi saxlaması kifayət edir ki, siz qəzadan yayına biləsiniz. Yəni bastım hala ABS var idi, nə oldu? Getdim, girdim loviyalığa. Belə şeylər düşünməyin. Ona görə həmişə bu məsələdə diqqətli olun. Gəlin keçək. Biz artıq mərhələmizə hansı ki, konuslarla artıq müəyyən eləyəcəyik ki, növbəti tormuz məsafəmiz hardaydı. Bunu keçək, görək başımıza nələr.